Qərbi Azərbaycan icmasında Türkiyə Böyük Millət Məclisinin bir qrup üzvü ilə görüş keçirilib. Türkiyəli qonaqları salamlayan Qərbi Azərbaycan icmasının sədri, millət vəkili Əziz Ələkbərli bildirib ki, qardaş ölkənin parlamentarilərinin icmanın ziyarət etməsi böyük mənəvi önəm daşıyır. Azərbaycanlıların ötən əsr boyunca 4 dəfə öz doğma torpaqlarından qovulması barədə məlumat verən sədir. Bu hadisələr zamanı Azərbaycanlılara qarşı törədilmiş müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlər barədə danışıb. İcmanın Ağsaqqallar Şurasının sədri, Milli Məclisin Azərbaycan-Türkiyə Dostluq Qrupunun rəhbəri Əhliman Əmraslanov bildirib ki, qovulmuş azərbaycanlıların Ümumdünya İnsan Haqları Bəyannaməsinin və digər beynəlxalq konvensiyalar çərçivəsində tanınmış hüquqların təmin edilməsi üçün beynəlxalq ictimaiyyətin dəstəyi vacibdir. Daha sonra isə Türkiyə Böyük Millət Məclisinin Türkiyə-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun rəhbəri Şamil Ayrım azərbaycanlıların başına gətirən müsibətlərdən dolayı üzgünlüyünü dilə gətirərək beynəlxalq konvensiyalara əsasən onların geri qayıtmaq hüququnun bərpa olunmasının zərurluğunu vurğuladı. Azərbaycan-Türkiyə Dostluq Qrupu olaraq yaklaşık 5 gündür Azərbaycandayız. Başta Sayın Cumhurbaşkanı Aliyev olmak üzere Sayın Başbakan, Meclis Başkanı, Milli Eğitim Bakanı, Tarım Bakanı ve komisyon meclisteki birçok komisyonla görüşme fırsatını bulduk. Bizim için çok faydalı bir gezidir bu. Biliyorsunuz ben Binali Yıldırım Başbakanımızla 20 Ekim'de önemli bir kaza geçirdik. Allah'a şükür 3 ay sonra yine vatanımızı ziyaret etme fırsatı nasip oldu. Ben inanıyorum ki 2. Karabağ zaferinden sonra Türkiye-Azerbaycan arasındaki ilişkiler her geçen gün çok daha yükseklere kalkıyor. Cumhurbaşkanlarımız arasındaki dayanışma, Türkiye-Azerbaycan halkının dayanışması dünyaya örnek olan bir dayanışma. Biz hep şunu söyledik. 30 yıldır Azerbaycan'ın işgal altında olan toprakları bir gün yine gerçek sahibine gelecek dedik. Görüşdə Qərbi Azərbaycan icmasının əsas orqanlarının rəhbərləri və Türkiyəli millət vəkilləri Orhan Erdem, Yunus Kılıç, Tülay Kaynarca, Uğur Bayraq Tutan, Yaşar Karada, Türkiyə Böyük Millət Beynəlxalq Şöbəsinin əməkdaşı Ertuğrul Akay, səfirliyin əməkdaşı Öncü Güneş iştirak ediblər. Biz Türkiyədəki Türkiyə Cumhuriyyəti, Azərbaycan Cumhuriyyəti arasındakı parlamentor arası dostluq qrubu üyələriyiz. Ben aynı zamanda Kars milletvekiliyim ve Tarım Komisyonu Başkanıyım Türkiye'de ve uzun yıllardır Azerbaycan'la Türkiye arasındaki dostluğu daha iyi anlatabilmek için bir gayret içerisindeyiz. Ortak çalışma alanları, ortak programlar belirleriz. Bu manada ziyaretler yaparız. Ülkelerimizi bilgilendiririz. Cumhurbaşkanlarımız arasındaki diyaloğu geliştiririz ve böyle ülkelerimize katkı yapmaya çalışırız. Tabii özellikle 44 günlük zafer sonrasında Türkiye'nin sevincini, Türkiye'nin gururunu paylaşmak üzere de buraya geldik. Yine sağ olsun prezident bizi kabul etti ve o coşkusunu, o heyecanını hep beraber yaşama imkanı bulduk. Siz biliyorsunuz ki burada sahada bizzat Azerbaycan ordusu ve askeri çarpışmaktaydı ama orada bütün 85 milyon insan Türk aynı coşkuyla, aynı heyecanla savaşın sonucunu ve zaferi beklemekteydi. Şükürler olsun. Sağlıklı bir, sağlam bir nesiliz. Bunun sevincini birlikte yaşadık. Ziya Yaqubzadə, Çingiz Abdullayev, Səs TV.